bir məsələyə də diqqət çəkmək istəyirəm. Hulusi Akar bugünlərdə, hardasa bir həftə bundan öncə, çox sərt və bir mənalı bir bəyanatla çıxış etdi. Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ın Azərbaycanla bağlı son bəyanatı beynəlxalq hüquq baxımından ilk belə bəyanatdır. Bu sözləri Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli Kanal 13-ə müsahibəsi zamanı deyib. Bu bəyanatın Rusiya təhdidinin nə qədər ciddi olduğunu göstərdiyini deyən Gültəkin Hacıbəyli onu da əlavə edib ki, Rusiya artıq ciddi cəhdlə münaqişəni yenidən qızışdırmağa çalışır. Bugünə qədər hələ belə bu səviyyədə bəyanat səsləndirilməmişdi. O bildirmişdi ki, Türkiyə təhdidlə Azərbaycana və Şimalı Kiprə təhdid bizim üçün eyni şeydir, eyni anlam daşıyır və Türkiyə təhdidə necə cavab verəcəksə, necə reaksiya verəcəksə, Türkiyənin ərazi bütövlüyünə qəsdə necə cavab verəcəksə, Azərbaycana, bizim qardaşlarımız olan Azərbaycana və Şimalı Kıprısa qarşı olan, onların ərazi bütövlüyünə, suverenliyinə qarşı olan təhdidlərə də eyni formada cavab verəcək. Bu, faktiki olaraq, yəni beynəlxalq hüquqda analoqu olmayan bir situasiyadır ki, müharibə vəziyyətində olan, Rusiya ilə müharibə vəziyyətində olan, Rusiya ilə qarşı durma vəziyyətində olan bir ölkə başqa ölkə tərəfindən, üçüncü ölkə tərəfindən bu dərəcədə savunulur, bu dərəcədə qorunulur. Türkiyənin açıq bəyanat verməsi bu həm də mənə elə gəlir ki, Rusiya təhdidinin ciddi olmasından qaynaqlanır. Rusiyanın bölgədə yeni bir münaqişə ocağı yaratması, da doğrusu mövcud o münaqişə ocağına yenidən ocağı qızışdırması, yenidən ocağı alovlandırması, daha böyük münaqişələr yaratması bu ən azı niyyət şəklində ortadadır. Yəni, Rusiya bunu gizlətmir və bunun üçün əməli addımlar atır və görünür, Türkiyənin bu qədər açıq, bir mənalı dəstəyi, yəni deyirəm, bugünə qədər beynəlxalq hüquqda heç vaxt rastlaşmadığımız, yəni Türkiyə bugünə qədər bunu ancaq Şimalı Kıbrıs üçün edirdi, daydın da onlara yavru vətən deyirlər. Amma indi Azərbaycanı da həmin Şimalı Kıbrısdan eyni siyahıya qatıb, yəni oradakı qardaşlarımıza təhdid, bizə təhdiddir. O cür biz bunu deməli algılayacaq, o cür buna reaksiya verəcək, qəbul edəcək. Bu, mənə elə gəlir ki, həm də Rusiya bir xəbərdarlıqdır ki, Azərbaycana qarşı hansısa həmlələr olacaqsa, Rusiya köçəryanla hansısa oyuna girib, Qarabağdakı separatçı rejimlə hansısa oyuna girib Azərbaycan üçün hansısa yeni təhlükələr və təhdidlər yaradacaqsa, bu zaman Rusiya qarşısında təkcə Azərbaycanı görməyəcək, Rusiya qarşısında həm də Türkiyəni görəcək.